Yadınızda o uşaqlıq anları qalıb da bəzilər, düzdür? Atam belə elədi. Kəş belə eləməyidi. 4 yaşında olan hadisələr bəzi vaxtlar yadımızda qalır. O birinin yanında üstünə quşqurdu. Çaşma eləməyidi. Necə süzün indi yadınızdadır bunlar, olar da, da yaddadır. Bu baxır davranışları olsun. Məsələn bir də belə deyədi, bir də stəkanı sındırdı. Bir güldanı sındırdı, qırğın düşüb evdə. Məhkəmə yaradı bunlar atağın gözləri işdən gəlsin. İşə girən kimi qapıdan gəlmir. Görürsən oğlun neyin edir. A hə, bu kişi bir girsin içəri. Allah səncünüz. A, indi bu baş qonaq gəldi, hə? Qonaq gəldi bir dənə güldanı sındıran kimi, məsəl uşağa baxır görür ana başqa cür danışır qonaq. Başqa sədaqə qiyməti yoxdur bu. Hələ çıxmalı idi, çıxdı bizdən. Uşaq görüb mənə eləyəndə bir başqa cür. Başqa səniyəndə bir başqa cür özündə bir o belə deyə də şəxsiyyət böhranı yaşamğa başlayır. Özünü dəyərsiz bilməyə başlayır. Mən heç bir dəyəyim yoxumuş kirdən. Amma onun o uşaq belə durub sənə dilinə gətirə bilmir. İçdə gedir bütün proses. Sən onun içini yindirəsən, sındırırsan. Özü öz gözündə dəyərsizləşməyə başlayır. Mənim də qiymətim